Məşhur videobloger Hüseyn Əzizoğlunun avtomobili cərimə meydançasına aparılıb. Baku Dövlətinin əldə etdiyi məlumata görə, blogerə məxsus 10SL-019 dövlət nömrə nişanlı NIV avtomobilində konstruksiya dəyişikliyi olub. Avtomobilə quraşdırılmış qısalan işıqlar, bu avtomobil üçün nəzərdə tutulmamış fara və əlavə stoplar, eyni zamanda 25%-lik plonka və bir neçə digər avadanlıqlar qanunda nəzərdə tutulmuş qaydalara ziddir. Hüseyn Əzizoğlu Baku Dövlətinin açıqlamasında avtomobilinin cərimə meydançasına aparıldığını təsdiqləyib. Dövlət yol polisindən də bildirilib ki, həmin 10SL-019 dövlət nömrə nişanlı avtomobil saxlanılaraq cərimə meydançasına aparılıb. Qeyd edək ki, bir neçə gün əvvəl avtosfer.az saytı Hüseyn Əzizoğlunun avtomobili ilə bağlı xəbər hazırlamışdı. Xəbərdə bildirilirdi. Tanınmış Vayner Hüseyn Əzizoğlunun idarə etdiyi Niva markalı avtomobil diqqət çəkib. Belə ki, bu yaxınlarda avtomobilinin nömrəsini dəyişən Vayner, avtomobilə etdiyi konstruksiya dəyişikliklərini bir az da artırıb. Xüsusilə qadağan olunmuş qısalan işıqlar, bu avtomobil üçün nəzərdə tutulmamış fara və əlavə stoplar, eyni zamanda 25%-lik plonka, salonda səs-küyləndirici və bir neçə digər avadanlıqlar olan avtomobil qanunda nəzərdə tutulmuş qaydaları tamamilə pozur. Cəmiyyətə hər zaman sosial yönümlü mesajlar verən Vayner görürsən niyə özü qaydalara əməl etmək istəmir? Axı onun minlərlə izləyicisi və onu özünə örnək götürmək istəyən gənclər ola bilər. İnsanların verilən sosial mesajlar hara, bu cür qayda pozmaq hara. Onun bu cür davranışı belə təəssürat yaradır ki, yol polisi Hüseynə güzəşt edir. O zaman digər avtomobil həvəskarları bizə sual ünvanlayır. Qanun hamı üçün deyil.